Her sese salam. Modelimiz HP Pavilion DV6. Müştərimizin şikayeti kompüterin USB portları ve sesin işlememesidir. Burada da gördüğünüz gibi ses kurgusunun üzerinde X işareti var. Kurgular bölmesine baktığımız zaman gördüğünüz gibi burada sadece USB'lerin tamamı göstermiyor. Hemçinin kamera olarak da görünmür. Ve əlavə olarak editdiyim kimi ses kartımızın aktiv olmadığını bildirir. Ümumiyyətlə sistem tarafından tanımadığını bildirir. Ve burada Intel MI blokunda da bir problem olduğunu bildirir. Bu bəzən driverdən kaynaklı olabilir. Çoxu zaman isə anakartın daxilində olan bir problemdən kaynaqlanır. Anakartda digər maraqlı problemi isə standby power rejimində hal-hazırdadır. Anakarta start verildi. Ani start alır, 0.192 mm çəkir və avtomatik olaraq anakart normal start alır. Anakartımız Quanta LX67 platformadır. Üzü olaraq baxdığım zaman anakartın üst hissəsində heç bir problem görünmür. Anakartımızın digər üzündə də elə bir ciddi təmir prosesi getməyib. Lakin burada səs kartına diqqətlə baxdığınız zaman səs kartı öncədən dəyişdirilib başqa bir servisdə. Bu anakartın hekayəsi belədir ki, USB portların birindən voltaj almaq istəyiblərmi, dəqiq tam bilmirəm. Ümumən voltaj bölməsində hər hansı bir proses gördükdən sonra anakarta USB-lərin tamamı sıradan çıxıb. Həmçinin də səs də bununla bağlı zədələnib. Səsin isə bəzən sistemdə aktiv, bəzən də pasiv olduğunu müştəri mənə qeyd etdi. Çox ehtimal ki, USB-nin də bu səslə əlaqəli olduğunu düşünürəm. Anakartımızda ümumi olaraq, aktiv olaraq bizim sistemdə görünən birinci port burasıdır, ikinci port və üçüncü port. 3 ədəd USB-mi var, bir digər USB isə bildiyiniz kimi kamera tipləri USB formasında işləyir, yəni D-D+ kanalı ilə aktiv olur. Bu isə LVDS pinimizdə yoxlanacaq bu pinlər. İndi isə başlayaq. Multimetrimiz diod rejimdədir. İlk öncə buradakı USB portumuzun D-D+-unu yoxlayaq. Birinci kanal normaldır. Qısa qapanma yoxdur. Digər bölməyə baxaq. Burada da bir qısa qapanma göstərmir hal-hazırda. Digər USB portumuza baxaq. Yəni, burada artıq qısa qapanma olduğunu göstərir. Hər iki D-D+ kanalı qısa qapanmadadır. Növbəti son olaraq USB-mizin yoxlayacağı bölmə isə LVDS pinimizdə 34-cü pinimizi yoxlayaq. Bu D+-dur. 33-cü pin isə D- olaraq bilinir. Qısa qapanma yoxdur. Bu kanallarda bir qısa qapanmanın olmadığını gördük. Qida blokumuzda ani startdan sonra 0.250 mA çəkməsini az öncə şahid olduq. Termal kameramızda baxdığınız zaman isə chipsetin bu amperdə isinir. Daha sonra isə normal startda isə həddindən artıq chipsetimizin isti olduğunu görmək olar. Əgər bir USB portun birində qısa qapanma varsa, təbii ki, bu chipsetlə bağlıdır. Az öncə qida blokuna bağladığınız zaman ani startda 0.250 mA çəkirsə və termal kameramızda şahid olduq ki, bunu yaradan, yəni bu axımı çəkən chipsetimizdir. Səs kartını qeyd etdim ki, dəyişiblər. Səs kartına hər ehtimal qarşı ana voltajları mən ölçdüm. Səs kartına daxil olan əsas aktiv voltajlar yerindədir. Həmçinin səs kartına daxil olan reset siqnalı da chipset tərəfindən göndərilir. Lakin müştəri də qeyd etmişdi ki, bəzən səsin aktiv, bəzən isə ümumiyyətlə sistemi yenidən başlatdığı zaman səsin olmamasını qeyd edib. Təbii ki, qeyd etdiyim kimi, əgər bir USB port qısa qapanmadadırsa, bu birbaşa chipsetlə əlaqədədir və səsin də chipsetdən əlaqəli olduğunu qeyd edə bilərəm. İndi isə edəcəyimiz nə olacaq? Təbii ki, chipseti anakartdan ayırıb yeni chipsetlə əvəzləyəcəyik.
chipsetimizi değiştirdikten sonra yeniden biz USB portlarımızın D+, D- kanallarını yoxlamalı. Multimetremiz yenə diod rejimdədir. Artıq gördüyünüz kimi burada da dəyərlərin yüksəlməsini görmək olar. Çünki əvvəlki dəyərlərdə fərq var idi. Normal qaydasındadır. Digər qısa qapanmada olan kanalımızda normal qaydasındadır. Nasaz olan kameramız qaydasındadır. İndi isə anakartımızın üzərində olan mikroprosesorun RAM-ımızı və RTC bataryamızı dağıq. Start verək anakarta. Artıq burada RTC reset olduğunu bildirir. Anakartı yenidən start verəcəyəm. Görüntümüzdə təbii ki bir problem yoxdur. Burada CMOS'un resetlənməsini bizə bildirir. Bir şey qeyd edim ki, mənim 2-3 dəfə start verib yenidən yoxlamam səbəbi görüntümüzdə biraz gecikmə olmasıdır. Bu da təbii ki normaldır. Əgər bir Intel chipseti dəyişiriksə, təbii ki burada biz əsas ana BIOS'unu, yəni main BIOS'u, chipsetə aid olan BIOS'un MI blokunu təmizləməyimiz lazımdır. Hal-hazırda özü reset elədi. Yenidən bir start verək. Gördüyünüz kimi az da olsa təbii ki burada gecikmə var. Amma mən chipseti dəyişdiyimə görə təbii ki burada MI blokunu mütləq təmizləmək şərtdir. MI blokunu təmizlədim. Yenidən start verək. Və artıq gördüyünüz kimi görüntümüzdə də sürətli açılma var. İndi isə sistem açılsın və biz baxaq görək səs kartı və USB portlardakı informasiya oxunması bərpa olunmu. Gördüyünüz kimi əməliyyat sistemin artıq səsi də gəldi. Burada bizim səs qurğumuz sistem tərəfindən tanınmırdı. Artıq səs qurğumuz da sistem tərəfindən tanınıb. Gördüyünüz kimi səs qurğusunda bir problem yoxdur. İndi isə anakartda qurğular bölməsinə baxaq. Bəli, artıq burada heç bir xəta yoxdur. Az öncə isə System Device bölməsində MI-də bir problem olduğunu bildirirdi. USB qurğularımız normal qaydasındadır. Səsimiz də həmçinin aktiv vəziyyətdədir. Kamerada aktiv vəziyyətdədir. Mikrofonumuz da normal qaydada çalışır. Kontrol paneldən səs kanallarına da yenidən yoxlamaq lazımdır hər ehtimala qarşı. Bəli, normal qaydadadır. Bu qədər. Artıq videomuzu yekunlaşdıra bilərik. USB qısa qapanması nəticəsində həm USB-lər sıradan çıxmışdı, həmçinin də kameramız və səs kartımız işləmirdi.